Salam aleyküm. Axır vaxtlar Laçın rayonuna ait görüntülər hazırlayıram. Ve her görüntünün, her videonun altında da Natiq İmamverdiyev adlı qardaş davamlı sürətdə mənə əyrik kəndini göstər, mənim kəndimi göstər deyə tələb eləyir. Mən də çox axtarıram, ancaq tapa bilmirdim əyrik kəndini. Axırı bu axırıncı dəfədə biraz incikli şəkildə yazdığına görə mən də daha dərindən axtarmağa başladım. İnandırım sizi 3 saatdır axtarıram. Kənd çox az evdi, az sayda evlər var, o qədər o kəndin əhalisi, o qədər evi olub o kəndin. Mən daha yaxından göstərim, Natiq qardaş öz evini isə tapsın. Bax, bunlar yollardır, köhnə kənd Alican yolundan, bu köhnə kənd Alican yoludur və oradan aşağı düşərək həmin Əyrik kəndinə düşürsünüz. Wikipedia'da çok az məlumat verilib, hiçbir koordinat verilmiyib. Eləcə yazılıb ki, Laçın rayonundakı köhnə kənd inzibati ərazi vahidində olan bir kənddir, Əyrik kəndi və başqa adlar da verilir, heç hansından tapanmadı. Yenə sağ olsun, Natiq qardaş özü izah elədi ki, hansı yerdədir və haradan tapmaq olar, tapdıq. Şükürlər olsun, tək hər bir kəsimiz öz evini, öz itirilmiş bölgələrini, yurdunu belə axtarardı. Vallahi mən çox razı qaldım. Tək məndən belə israrla tələb elədiyi kimi devlətdən də, hökumətdən də, hərbidən də, hər kəsdən bir vətənimizi belə tələb eləyə bilərdik. Baxın, burada həmin Əyrik kəndinin koordinatlarını yazmışam. Bu koordinatlarla həmin kəndin yerini müəyyən edə bilərsiniz. Wikipedia quranlara da bu koordinatı verə bilərsiniz. Həmin kəndin koordinatını yazarlar. Mən doğrusu bilmirəm onu nə tər eləyirlər. Ancaq eləsələr daha gözəl olar. Bəli, qardaş, bu sənin kəndin, bu sənin kəndinin qalıqları. İnşallah Allah arzularınıza çatdırsın. Nə tər ki, bu kəndi israrla görmək istəyirdin, elə də bu kəndində gedib qurbanlar kəsəsən, evlərinizi inşallah bu neft milyarderi olan ölkəmiz sizə gözəl oradan evlər tikələr. Mənim də əlimdən bu qədər gəlir. Köhnə kənd Əlican yoluna çatdım, bax belə dikinə yola qalxılır. Buradan da bir yol gedir, daha aşağılara düşür. Yəni Laçının belə dağlı dərəli bölgəsi, dağlı dərəli yurtları. İnşallah qardaşımın az da olsa arzusunu yerinə yetirdim. İnşallah daha böyük arzusunu, vətən arzusunu, vətənindən azad olmaq arzusunu da Allah yetirsin. İmkanı olan ordumuz, devlətimiz yetirsin. İnsanlarımızı vətəninə, yurduna qovuşdursunlar. Bu həsrət bitsin artıq. Londonda, Şvitsariyada qızıllarını, gümüşlərini saxlayan biznesmenlərimiz, rəhbərlərimiz biraz da vətən üçün çalışsınlar. Bugün sabah ölüb gedirlər. Bizim burada aparat işlədirlər, ta danışa bilmirəm, səs qarışır. Sağ olun, sağlıqla qalın.